Tovuzda növbəti dəfə ilan vurma hadisəsi baş verib. Kür çayının ətrafında malqara oturan 29 yaşlı gənci ayağından ilan sancıb. Hadisə rayonun Əli Mərdanlı kəndində qeyd alınıb. Kənd sakini 29 yaşlı Aydın İmanvəliyev heyvanları çayın kənarına aparıb. Bu zaman sürünən qəfildən ona hücum edib. Dərhal Tovuz Mərkəzi rayon xəstəxanasına çatdırılan zərər çəkənə ilan zəhəri əleyhinə zərdab vurulub. Çayda heyvan otaranda bilməyib, otluq olub, otluq dəyərini basanda orada işləyibdi. Ayağımı qaldırdım, ilan da özümdən baralar qatdı. Onda bildim ki, ilan vurur. Vəziyyəti ağır olan Aydın İmanvəliyev Bakı şəhərinə göndərilib. Hal-hazırda xəstənin vəziyyəti orta ağırlıqdadır. 3 doza ilan zəhəri əleyhinə polivalent zərdab vurulmasına baxmayaraq, ətrafın şişkinliyi qaz qüşünə qədər davam edir. Göstəricilər qan tərəfindən, kliniki göstəricilərlə uyğun olaraq biz xəstəni toksikologiya mərkəzinə göndərməsini məsləhət etdik. Qeyd edək ki, iyul ayı ərzində Tovuzda 11 nəfər ilan sancıb ki, onlardan 3-ü ağır vəziyyətdə olub. Bölgədə ilan vurma hallarının artmasını isə mütəxəssislər canlıların cütləşmə dövrü ilə əlaqədar olduğunu bildiriblər. Firayə Allahverdiyeva, Kəmran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.